Sosial şəbəkələrdə hər kəsi kövrəldən paylaşım yer alıb. İqaz son xəbər aza istinadən xəbər verir ki, siyazənli şəhid Həsənov vurğunun üzərində yazı aşkarlanıb. O cibində olan pulun üzərinə şəhid olmaq istəyirəm. Olsam bu pulu sədəqə verin yazıb. Paylaşıma qısa müddət ərzində çox sayılı şərhlər gəlib. Hər kəs igidimizin belə şücaəti qarşısında qürurlandıqlarını dilə gətiriblər. Allah rəhmət eləsin.